salamlayıram. 44 günlük vətən müharibəsi başlayan gündən şəhid ailələrinizin yanındayıq. Çalışırıq ki, sizlərə igid oğullarımızı, arxamda gördüyünüz qəhrəman oğullarımızı tanıtmağa çalışmaq istəyirik. Bugün yolumuz yeri düşüb İmişli rayonunun Göbəktala kəndinə, şəhidimiz Səfərli Əmrat Çingizoğlu'nun ocağındayıq. Evini ziyarət elədik, bulağını ziyarət elədik. Qeyd edim ki, şəhidimiz üçün məscid tikilir Əmrahın adına. Və gəldik oradan da bugün məzarlığa ki, burada Əmrahla bərabər bütün şəhid ailələrimiz, şəhidlərimiz üzüsünü ziyarət edək. Yanımda gördüyünüz dəyərli ana, qəhrəman bir oğul böyüdən anadır. Biz sizlərin qarşısında baş əyirik. Allah sizlərə səbir versin. Elə ən böyük qəhrəmanlarımız sizlərsiniz ki, bizim xalqımız üçün, millətimiz üçün qeyrətli oğullar böyütürsünüz. Əziz izləyicilərimiz, qeyd edim ki, mənlə bərabər bura dəyərli şəhid atamız, Şirvan şəhərinin igid oğlu, Röyal Məmmədovun atası Misil ata da buradadır. Uğur Yolu TV Az Xəbər saytının rəhbəri, şairə Raziyə Kamil qızı, mənim dəyərli həmkarım, o buradadır. Mənlə bərabər gələn dəyərli operatorumuz, sizə öz təşəkkürümü bildirirəm, Təhmasif bəy. Hər biriniz var olun və bizim hər birimizin vətəndaşlıq borcudur ki, hər zaman sizlərin yanında olaq. Yolların, məsafələrin heç bir önəmi yoxdur. Biz də bacardığımız qədər sizlərin yanında olmağa çalışırıq. İstəyirəm ki, Təhmasif bəy, yaxından çəkəsən bu dəyərli qardaşımızın məzarı bir ziyarət yeridir, bir ant yerimizdir. Biz istəyirəm ki, yaxından çəkəsiniz və şəhidimizin əziz izləyicilərimiz. Bu otağa girəndə elə bilirsən ki, yarım qalmış arzuların otağına girirsən. Bəy otağı kimi bəzədilibdir, şəhidimizin ailəsindən şəhidimizə xatirədir. Gördüyünüz dəyərli şəhidimizin Röyal Məmmədovun atası Misil atadır. Sizə də öz təşəkkürümü bildirirəm. O boyda yolu bizlə bərabər əziyyət çəkib gəlmişsiniz. Allah sizə də səbir versin. Misil ata heç bir yerdə danışmır. Dəyərli anamız, mən sizə deyim, atamız heç bir yerdə danışmır. Heç bir yerdə çıxış eləmir. O qədər gözü doludur ki, onu evdən güc bəla ilə həmişə biz çıxardırıq ki, biraz fikri dağılsın. Sizin ailələriniz, şəhid ailələrimizlə fikrini dağılsın. Mən hər birinizə səbir diləyirəm. Məkanı cənnət olsun şəhidimizin. Allah sizə ömür versin, Çingiz Atiyə ömür versin. Düz oğul dərdi ağır dərddir. Amma ən böyük zirvədədirlər. Şəhadətin ən uca zirvəsindədirlər onlar. Bizim də üstümüzə düşən odur ki, sizlərin yanında olaq. Oğullarımızı tanıdaq, qəhrəmanlarımızı tanıdaq ki, bizdən sonra gələn hər bir kəs, hər bir vətəndaş, kiçikdən böyüyə qədər hər bir kəs necə qəhrəmanlar böyüdən bir ölkədə yaşadıqlarını bilsinlər. Mən istəyirəm, sözü verəm sizə, Raziyə xanım, siz davam edəsiniz. Şəhidlərimizin ruhu qarşısında, valideynlərin qarşısında dərin ehtiramla baş əyirəm. Dəniz xanım bütün fikirləri tamamladı, bizim deyəcəyimiz sözlərin hər birini Dəniz xanım söylədi. Bəli, ailə baş komandanımızın ətrafında Əmrah kimi, İlidlər, Dəmir Yumruq kimi birləşərək 30 illik həsrətimizə son qoydular. Doğma Qarabağımızı mənfur düşmən tapdağından azad elədilər. Biz hər an özümüzə bir vicdan borcu bilməliyik. Şəhid ailələrimizin, şəhidlərimizin məzarlarını ziyarət edək, şəhid ailələrimizin yanında olan bu bizlərin hər birinin bir vicdan borcudur. Şəhid məzarları bizim Kəbə evimiz, ant yerimiz, ziyarətgahlarımız olmalıdır. Şəhid məzarları bizim həcrimiz, Kərbalamız olmalıdır. Yəni, məsafələrlə pulları xərcləyib o ziyarətlərə gedənə qədər gəlib şəhid məzarlarını ziyarət etmək hər bir vətəndaşın borcudur. Ona görə ki, bu oğullar öz şirin canlarından keçdilər. Ana qucağından ilsi vətən torpağımızı bildilər, vətən torpağını seçdilər. Arzuları yarım qaldı, əllərinə toyxınaları yaxılmamış qaldı. Toylarına bəzənilmiş qonşaları məzarlarına düzüldü. Yəni, mən bu qədər pafoslu cümlələrlə danışıb nələrsə demək istəmirəm, ürəyimin içindən gələn sözləri deyirəm hər zaman. Yol gələrkən mən şəhid Əmrahımızın atasını iki dəfə, Çingiz müəllimi iki dəfə, yəni şəhid tədbirində olmuşuq birlikdə və mənim ürəyimə onun danışdıqları bir niskil kimi qopdu. Bugün səhər-səhər yol gələrkən Əmrahımıza bir şeir həsr elədim, Əmrah balam. İndi Dəniz xanım, izləyicilərimizə onu da nəzərinə çatdırım ki, mənim yazdığım şeirlərin, demək olar ki, 90%-ini mənim həmkarım, şairə, qirayətçi Dəniz xanım tam təmənnasız olaraq qirayət edir, söyləyir, videorolikləri hazırlayır.
Buradan da Dəniz xanıma təşəkkür edirəm ki, yəni saatın fərqinə varmadan, gecə saat 3-2-1 nə zaman zəng eləsəm, Dəniz xanım yox demədən mənim göndərdiyim şeirləri səsləndirir. Dəniz xanım, çox xahiş edirəm, indi qüsurları olsa belə bu şeirin. Mən bunu yolda gələrkən yazmışam Əmrahımızın xatirəsinə. Çox sağ olun, təşəkkür edirəm. Mən bir şey gedirəm ki, biz neçə yerə gedirik, hər zaman elə vaxt olur ki, yazılmayan şeirlər olur. Ya öncədən bilirik ki, hansısa şəhidimizin mövlududur, ora gedərkən şeir yazırıq. Hər dəfə mən Razi xanımıza təşəkkür edirəm ki, yolda belə olsa biz arada görsün, biz söhbət edirik. Görürəm ki, Razi xanımın gözü bizdədir, amma fikri başqa yerdədir. Tez deyir ki, sənə bir şeir atacaq, ona bir dənə qulaq as. Yəni, bunun özü də bir şeydir. İstər, siz deyirsiniz, qüsur, istəyir qüsuru olsun. Şəhid haqqında yazılan heç bir cümlənin qüsuru ola bilməz. O ürəkdən gələn bir şeydirsə, hər biri bizim üçün dəyərlidir. Cümlədir. Mən bir şey də buradan qeyd edeyim, əziz izləyicilərimiz. Buradan çıxandan sonra bizim yolumuz olacaq şəhidimiz Nəcmədin Sabalanovun evinə. Oradan da sizlər üçün çəkilişimiz edəcək və bugün borc verdik. Gücümüz nəyə qədər çatırsa, neçə saat vaxtımız varsa, biz onu şəhid ailələrimizə ayıracaq, həsr eləyəcək. Anan həsrətlə gözlədi yolunu. Qismət olmadı sevə boyunu. Seçdin şərəfli şəhadət yolunu, qələbə sevincin görmədin Əmrah balam. Gəlişin sevinci oldu ömrümün, günəşi, işığı oldu günümün. Yollandın xidmətə çiynində bayraq, ucaldın göylərə sən Əmrah balam. Ananın sevimli oğul payısan, Tanrıdan verilən şirin payısan. Sən Çingiz atanın ciyər parası, İki bacının sevinci Əmrah balam. Vətəndir ürəyim, vətəndir canım. Halaldır yolunda axsa da qanım. Kamil qızı yazar şanına dastan. Şəhadətə yüksələn ay Əmrah balam. Şəhadətə yüksələn ay Əmrah balam. Allah məkanım cənnət eləsin. Mən qeyd etmişəm. Bu şeir Razi xanımın yazdığı bəlkə də 2000-dən çoxdur, sayını da artıq bilmirik. Hansı qapını ziyarət edirsə, o, onlara şeir yazmaq. Biz əvvəl, məsələn, fəxri diplomlar apardıq. Fikirləşik ki, fəxri diplomları onsuz da hər bir təşkilat verir. Biz bunu yazıb, onların xatirəsini əbədləşdirdik. Sizə təşəkkür edirəm, qələminiz var olsun daima, hər zaman. Və bir şey də qeyirmək istəyirəm ki, siz bəzən analar evdən çıxmırlar bayram. Bunu oradan qeyd edib, evdən bayraq çıxmırlar. Hər zaman özlərinə qapanırlar. Siz heç zaman özünüzə qapanmayın. Bax, misir atanı biz hər dəfə güc bəlayıq. Mən nə vaxt zəng edirəm, deyirəm, ata, sizin nə işiniz var? Nə işiniz olacaq? Birisinin evdə telefonlanan. Ancaq mən o insanı bugün bura güc bəlayla çıxarırcam. Artıq bir aydan artıqdır ki, bəlkə də biz, mənim də vaxtım olmur danışmağa. O qədər çövrə insandır ki, dünən biz söhbət elədik aramızda əziz izləyicilərimiz, Çingiz ata, misir ata deyir ki, anaları önə çəkirsiniz hər zaman. Analar həmişə bir yerdə olur, ataları yada salan yoxdur. Bax, bu şeylərə görə ataları çox da incitmək istəmir. Çünki analar hər zaman ağlayırlar, ürəklərindəki o niskini boşaldırlar. Amma atalar nə qədər istəyir, atalar ürəklərindən ağlayır hər zaman. Özlərini güclə saxlayırlar. Mən hər birinizin qarşınızda baş əyirəm. Bütün şəhid ailələrimizin. Əlimizdən gəldiyi qədər, bacardığımız qədər, gücümüz yetdiyi qədər, Allah hara qədər yazıbsa, o qədər sizin yanınızdayıq. Çünki bugünlə sabahı bilmək olmaz ki, sabah başımıza nə iş gələcək. Başınızı uca tutun, qüruru dayanın. Və hər bir Azərbaycan vətəndaşının borcudur ki, sizlərin yanında olsun. Siz heç bir vətəndaşın ayağına getməz. Hər zaman hər kəs sizin ayağınıza gəlməlidir. Hər zaman, mən bunu həmişə qeyd edirəm ki, hər zaman biz sizlərin yanında olmalıyıq. Ki siz özünüzü, nə qədər övladınızın yerini verməsək də, az çox sizə az da olsa təsəlli olmağa çalışırıq. Allah şəhid qardaşımızın məkanını cənnət eləsin, qazilərimizə can sağlığı versin. Onlar da bizim qəhrəman qardaşlarımızdır, şəhidlərimizin dostudur, şəhidlərimizin şəhadətlərində onların yanında olan igid oğullardır. Təşəkkür edirəm hər birinizə dəyərli izləyicilərimiz və biz sizlərə igid oğullarımızı tanıtmağa davam edirik. Qarabağ Azərbaycandır, şəhidlər ölməz, vətən bölünməz.